Əgər siz də video məzmun yaradır və sosial media hesablarınızda hansı tərzdə məzmunlar paylaşacağınızı bilmirsinizsə, onda qeyd edəcəyim bu sayt sizə bu barədə ideya və stilistika sahibi olmağınıza kömək eləyəcək. Bunun üçün internet brauzerimizə daxil olub axtarış qisminə vidclue.com yazaraq sayta keçid eləyirik. Açılan ekranda ilk səhifədən artıq videolar üçün fərqli kateqoriyalardan müxtəlif məzmunlar bizi qarşılayır. Mən Teknotun məzmununa uyğun axtarış hissəsinə "tech" yazaraq qarşıma çıxan kateqoriyalardan Fun with Technology seçiminə daxil oluram. Daxil olduqdan sonra sayt kateqoriyaların məzmunu barədə bizə məlumat təqdim edir. Daha sonra ekranı TikTok videoları kimi yuxarıya doğru sürüşdürərək məzmun haqqında qısa nümunə videoları ilə tanış olmaq lazımdır. Gördüyünüz kimi, burada artıq bu mövzuda müxtəlif şəxslərin yaradıcı viral videoları təqdim edilir. Bizim etməli olduğumuz tək şey isə bu videolardan ilhamlanaraq öz fərqli yaradıcılıq nümunələrimizi ortaya qoymaq olacaq. Belə dostlar, əgər bu məlumat faydalı oldusa, videonu bəyənib yadda saxlamağı unutmayın. Azercellin təqdimatında daha çox faydalı məlumatlardan xəbərdar olmaq üçün isə səhifəmizi izləmədə qalın. Hələlik.